Bismillahir-Rahmanir-Rahim. İnsan müxtəlif baxımlardan ayrı-ayrı elmlərin -ayrı mövzusudur. Psixologiyada, əxlaqda, tibbdə, sosiologiyada insan araşdırılır və müəyyən elmlər. Bu müəllimlər insanın müəyyən qədər araşdırır. Bizim mövzumuz onlar deyil. Bizim mövzumuz köklü bir məsələdir. Biz insanın həqiqətini araşdıracağıq. O insan kimdir? Nəçidir? Söhbətimiz bunun ətrafında gedir. Və fikir versiniz 9 cümədə belə biz insanın həqiqəti onun ruhundan danışırıq. Ki bu ruh haqqında söhbət edəcəyik. Onun kimliyini açırıq. Və qənaətimiz bu olub ki, insanın ruhu bu bədən deyil. Həqiqəti bu deyil. Bu, bədən o, ruhun idarəçiliyindədir. Və əzəmətli mövzudur. Lazımlı və zəruri bir mövzudur. Əl-ələslamın belə bir cümləsi var, buyurur: böyük "Ən böyük ləzzət özünü tanıyan insandır." Ən böyük ləzzət özünü tanıyan insandır. Deməli öz tanımada xüsusi bir ləzzət var. Yəni əslində deyirəm, istəyirəm deyim ki, həyatdan ləzzət almaq istəyənsə bu mövzu ilə bağlıdır. Əlbəttə yəni, mövzunu qatdalaq, oykənər həyatdan ləzzət ala bilmiriz. 3-4 gün üzün güləcək, amma o deyil. Yəni istəyirəm deyim ki, bu mövzu həm dünyamızdı xeyirli, həm axirətimizlə də əlaqəlidir. İnsanı araşdırarkən yaradılışına baxanda iki şeyi müşahidə etdik. Biri onun bədəni ilə bağlı. Məsələn, deyir Allah deyir Qurani-Kərimdə ilk insandan danışarkən deyib biz onu torpaqdan yaratdıq. Söhbət belə başlayır. Düzdür? tin tin torpaq və Allah bir neçə də nə kəlmə ilə ifadə edir o tərəfi. Yəni insanın bu tərəfini. Məsələn Quranda ayə var, buyurur ki: "Xalaqal insana min salsalin salsalin kalfahar." 2 də nə kəlmə istedir Allah? Salsalin. Nə deməkdir o? Torpaqçı cil olur, quruyur o vurursan görsən o quruyanda sonra saxta qab olur, e, saxsı qablar. Vuranda nə olur? Səsi gəlir də. Torpağa belə vursan səsi gəlməz, amma torpaq ki çevrildə olur, gil quruyur. Vuranda nəyi çıxır? Səsi çıxır. Ona ərəblərdilər salsal. qurumuş o qaba, o gilə qurud quruduqdan sonra deyirlər salsal. Yəni vurursan sakit dayanmır, səsin çıxardır sanki Allah istirsin ki bax axı yəni mən səni belə yaratmışam. Hələ gələn də vursun səni, gedən də vursun səni. Din bu deyil. Din insanı şücaətli olmağa dəvət edir. İnsanı özü məzlum eləmə, buna çağırir. Ona qədislər də var ki, daşı atılan yerdən indi yerində məqamında götürət orur. Daş k hardan gəlib götürət orur. Götürət orur. 3-cü bu davamında buyur kəlifə xar. Fəxar kəlməsini işlədir. Fəxar nədir? Deyirsən, düzdüz sal, sal tərəfin toxunda Allah. Fəxar bişmiş torpağa deyirlər. Yəni səni bişmiş torpaqdan yaradtım. Yəni elə-elə işlərin bişmiş bir iş olsun, sözlərin bişmiş bir söz olsun. Elə hər nə gəldi danışma. Düşün, fikirləş, ondan sonra danış. Düşün, fikirləş, ondan sonra nəyinə? Bir atdım at. Ola, bil, ola bilər bir dənə sözün, bir dənə faciə olar. Elə bir söz deyirsən ki, faciə olar, sonra nə qədər üzrxaqlıq eləyirsən, yəni üzr istətdə oldu daxa. Sözün alam vurar bilirəm. Diqqətli olmaq lazımdır. Çox mühümdür. Şeyx Kuleyinə şedmisiz tarixdə. Üsulu kafi kitabın yazan. O yaşayıb İmam Zaman Aleyhissalamın kiçik qeyb dövründə, kiçik qeyb dövründə o qeyb dövründəki İmam Zaman 4 dənə naib olub artıq. Naiblərdən biri seçiləndə bir cavan seçilir. Yaddımda qalmayıb da, dəqiq deyil, yəni fikrimdə ki, Məhəmməd ibn Osmanlı idi yoxsa kim idi. O naiblərdən biri seçiləndə Şeyx Quleynin daha yaşı da var idi. İmam Şeyx Quleynin seçmədi. Bunu seçdi, bu cavanı seçdi. O dillər bir ikisi gəldi, yaxınlaşdı ona. Başladı vəsfəsə eləməy də Şeyx Quleyniə. Nəcəb sən seçmədi. Bu nəcəb sən seçmədi. Bu bir dənə sözdür, baxırsan ki, 2-3 dənə kəlmədən ibarətdir. Amma əgər Şeyx Quleyniə o sözlərin qurbanı olsaydı, daha bu gün Şeyx Quleyni olməy idi. Kitablar əlifata, bir kəlmə qayıdıb iseydi. Nə biləmi, İmamdır deyədilər də, amma özü bilər də. Olur da hərdən belə də deyir, elə də deyir çalır da müşəkkə şübhəyə. Yəni narazıdır, belə deyir də. O bir kəlmə söz işlətdi. Dədəsən o adamı ki imam seçib, sən onu yaxşı tanımırsan. O elə bir şəxsdir ki, imam zaman onun əbasının altında olsa, başını verər imam zamanına verməz. Mənə gəldik desən, mənim də əlimdən bular gəlir. Yazaran, pozaran falan işləri görərəm. Belə o layiq olub onu seçib. Eyib yoxdur. Mən də imamı qoruyuram öz yerində. Məndən tələb başqa bir şeydir. Onun tələb bir başqa bir şey idi. Böyük imtahanı idi onun. Fikirləriz harda nə imtihan? Va keşdə imtahanına. Kaştreveli qaldır bir dənə sözlüdü. Aləmi vuraca idi bir-birinə. Amma Allah yar yardımçı oldu. İnsan Allah bir hissək söhbət açılır. Torpağdan yaratdım fəxar kəlməsini işlədir. Fəxar bişmiş torpağa deyirlər. Yəni sözlərin də bişmiş olsun, əməllərin də bişmiş olsun. Elə söz danışma ki. Elə bir əməl etmə ki, sənin sözündən əməl olundan, məsələn, İslamın ziyanına sərf olunsun. Dindən insan nə gəldi danışaq. Olmaz ki belə. Düz biraz həşiyə çıxmışam ha. Təzənə mövzuya qaytıram. Dindən bağlı çox həssas olun. Hə, dinin mövzularla bağlı elə istədiyin kimi, düşündüyün kimi danışasan, təhlil eləsən, bizim belə bir icazəmiz yoxdur belə çox diqqətlə yanaşsın insan. Amma o torpaq, o bədən insan həqiqəti deyil. Söhbət budur. Bu insan anlayışı deyil. İnsan həqiqətinin adı nədir? Mən, gizləz, nəfsinin otiga, ruh o insan həqiqətidir. Həman ruh bu bədənə hakimiyyəti var. Həman ruh bu bədəndə huzuru var çamil huzuru var. O ruh bu bədənin müəyyən bir hissəsində deyil. Belə deyə də ürəyindədir, nə bilim başdadır. Yox. Bütün vücudunu vücudu bürüyüb. Bütün vücudunda huzuru var. O ruh parçalanmıb. Parçalanmıb. Belə deyil, bir hissəsi gözümüzdədir, bir hissəsi qulağımızdadır, bir hissəsi əlimizdədir, de, belədir. Əgər dərinləşdirsəm, o ruhun ümumiyyətlə məkanı bu bədən deyil. Bu bu, bu maddiyadır. O ruh burada oturmur ki. Amma hüzuru var. Bunun üzərindədir. Hakimiyyəti var, tam hüzuru. Bu bədən elə bir dənə hərəkət edə bilmir ki, ruh onu bilməsin. Boşaşçız dinmə istir, ha. Tam nəzarətindədir. Də bir dənə xırdada bir şey görə bilmir, o o, o bilməsin. Bu, bu. Özünüzü tanıyın, Allahla onun rabitəvizə tanıyacaqsınız. Allah da belədir ya. Biz bir dənə iş görə bilmirik, o bilməsin. O biri de diye, günah deyir, günah eləmək istəyirəm. Düyə elə deyəyəyə getdi elə ki, orada Allah görməsin, nə qədə hissə. Elə yer tapa bilməyəcəksiniz. Yox deyir. Özünüzü tanıyın. Burdan gedin ara. Allahla özü rabitə və ruhla bədəninin rabitəsi belədir. Tam sənin vücudunda huzuru var. Tamlıqla görür, tamlıqla eşidir bütün varlığı ilə ruh görür, bütün həmin varlıqla eşidir. Bax, bu bədən belə də ki, gözün bir funksiyası var, qulağın bir funksiyası var, bölünüb də. Ruh da belə deyil. Ruh bütövlüklə eşidir, bütövlüklə görür, bütövlüklə icra edir, bütövlüklə danışır. Bütövlüklə sən onu eşidirsən, ruh belədir. Bu maddi aləmin, nəsli, bu maddi bir nəslinə nəzər alın bu maddi aləmi müəyyən bir ölçüsü var, eni var, uzunluğu var, hündürlüyü var. ruh belə deyil. bu maddi alam bir tərəfə, o bir tərəf, tərəf deyil də, hə? məsələn bu kitab ki, bu nəzər olun bu kitab, bunun bu tərəfi ayrı, bu tərəfi ayrı. amma mücərrəd varlıq, yenə yəni metafizik varlıq belə deyil. bütüni hər yerdədir. ruhun bütüni bütün vücudunun hər hissəsindədir. çox qəribə mövzudur. Ruh sənin hakimiyyəti zənim vücudunda belədir. Yenə gedəy Allah'a. Bax ah, əvvəldə bir dənə söz demişəm mən ərəfə nəfsə faqədərəfə rəbbə. Özü tan zon rəbbini tanıyarsan, mən deməmişəm məsumlar deyib mən bu boydu çəşət eləməzdim. Hə, bunlarla istəyirəm. Allah da belədir. Allahın bütün varlıq alamında belə bir hüzuru var. Bütün varlıq alamında hüzuru var. Səndə nə proseslər gedir görür, görürsən? Necə bədənün bir iş görəndə gözünü qırpanda ruh bilir, bilir, bilmir. Səninlə düşünəndə. Həmsə bütün bu bədən onun nəzarətində deyil. Bütün sənin varlığın, nə ki sənin, bütün alam Allahda bu mənada Allahın baləmi huzuru var. Quranda bir dənə ayə var, ayə deyim sussam. Əvəlləm yəkkif bi rəbbika innəhu alə kulli şey'in şəhid buna Allamət Təvətbəi Əl-Mizanda bircür tərcümə eliyib. Bir kitabı var. Vilayət adlı bir kitabı var. Orda bir başqa cür tərcümə eliyib şahid kəlməsini. Şahid kəlməsini bir tərcümə eliyib şahid mənasında, bir tərcümə eliyib məşhud, müşahidə olunan mənasında. Nə demiyiydi bunlar? Mən bizim mövzumuza uyğun olan tərcüməni deyirəm. Əvvələn yek bir Rabbik İnnehu ala, ala kulli şey'in ila kulli şey'in şahid. Sənə bu kifayət eləmir ki, Xarabaxsan Allah ordadır. Allah orada müşahid olunur. Allah orada görünür Xarabaxsan. Ayət bu. Ey nəm tövəllu fə semədəllah. Xarabaxsan orada Allahı görərsən. Yəni Allahın huzuru var. Necə sənə bu söz belə deyə də bu əlvin bu əlün, bu əlün ruh bu nəzarətindən kənardadır? Yox. Hüceyrələrindən bir ruhun kənarda nəzarətidir? Yox. Tam mənada hakimiyyəti var, vücududur var, əlövə. Bütün varlıq aləminin Allahın belə bir huzuru var. Allahın belə bir huzuru var. Ona görə saməd kəlməsi ki var, saməd nə deməydi? Dolu. Allahus-Saməd doludur. Yəni nə mənada? Yəni bir, hər yeri doldurub Heç bir şey ondan kənara deyil. Samed budur. Hər yeri doldurub. Muhit əhatəyə olub. Sən nəyndisən onu bilir. Nə etmişsən o bilir. Allahsın bilir. Muhiddir. Samed yəni bu. Samədin müqabil tərəfi əcvəfdir. O da gəlib hədisdə. Əcvəf nədir? İçi boş. Hədisə bax. İnna Allah xalıği ibn adam əcvef. Allah adamı, insanı əcvef yaradıb. Yəni içi boşdur. <laughs> yəni sən Allahla dolursan, nə mənalıdır? Yəni səndə olan o gözəlliklər, qüdrət hamısı onunundur, səndə göstədir. Sən sanki ayina sənə onu göstərirsən. Əcvef sən dolu deyilsən, belə özündən çox qorxulmam. Bu ruhcu var ha, ruh. Zamanın, məkanın fövqündədir. Zaman aşır O bizim ruhumuz var ha. Zamana aşır. Bütün gözünüz gedir aralara çıxır. <laughs> Məsəl <çıkayım> üçün <laughs> kimsizəm? Hər yerdən olub həyatınızda oturmusan bir yerdə bir diqqətlə birdən dayanırsan, demisən Allah şahiddir, bu hadisə olmuşdur. Çox adamdım mən eşitmişəm. Düzsən vallahi mən bunu elə bir görmüşdüm. Biri gəlsən necə pul istəyir misalıram köməyisə edirsən. Düz ay Allah bu nə elə bilmən görmüşdüm, bunu etmişdim. Bu nədir? Vurursan, çıxırsan, xoç onu gördüm, açan ay Allah bu nədir? Eyni ilə özdə maraqlı bir də nə orada hüzurlu bir şey baş verir. İnsan bir var oxşadaha hadisəni görür, yox elə eyni ilə nöqtə və nöqtə baş verən hadisəni sanki hiss eləmişdən əvvəl də olmuşdu, görmüşdün. Ruh Bezvoxlar zamanı keçir, baxır gəlir. Deyicəm səbrinə qoyasın. Hələ bu misalla həyatdan çəkin, göründü düz deyirəm yoxsa. Hərdan sabah başa bir dən böyük hadisə gələcək, bu gündən istiraba düşürsən. Sabah gələcək, ha, indidən sıxılırsan. Düsən yolub bu nədir görəsən? O sabah olur, bu gün sıxılırsan. Bu nədir? Yoxud yuxu görürsən eyni ilə baş ver 5 aydan sonra nə gələcək tamlıqla görürsən və olur. Az belə yuxular görmüsüz. İndi belə də böyük bir şey deyil, hamımız görmüşük, biz özümüz də görmüşük də indi. Övliyalara xas olan bir şeydir ki, hamı görür də bunu. Bir dön bir yuxu görürsən, a, 5 aydan sonra gözə eyni ilə baş verdi. Bu yatmışdım mən, bu hardan bunu gördü, necə gördü, nə baş verdi? Ümumiyyətlə yatanda insana göz yumulur, bu hardan getdi onu gördü. Görən kim imiş? bubuları toxunmuşam amma. Qutbələrdən silsinlə qulağı olsun. Necə olur bu? Bu hadisə necə baş verir? Bax o həman ruhdur ki, zamanı qabaqlayır. Zaman qabaqlayır. Çünki mənəvi aləmdə, o metafizik aləmdə zaman anlayışı yoxdur ki, gedir, görür, gəlir. Özü xüsusən yaxın gələcəyi daha yaxın görür, tez görür. O hər yerdən bizə də baş verir, olur o həqiqət məsəllər. Amma bəsən buradan bu sual çıxara indi yaxşıdır da bu dəli bunu da, da bəhs edeyim. Necə ola bilər ki 10 gündən sonra bir hadisə olacaq, ruh onu indidən görür. Xeyr, hə, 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 indi olmayıb. Hə? Bir şey hələ olmayıb. O necə görür? 10 gündən sonra olacaq. Bunun cavabı var. Gələcəkdə olan hadisə indi icmalı şəkildə də var. Gələcəkdə olan hadisə indi icmalı şəkildə də var. Fəlsəfədə icmal və təfsil deyirlər. Nə deməyidi bu? Rahat dillə deyirəm sizə. Qızılcül öncə nədir? Qızılcül toxumdur. Toxum, həmin toxum. Potensial nədir? Qızılcüldür. Bağban toxuma baxır, nə deyir? Bu qızılcül olacaq. Həmin o təfsilat icmal şəkildə nədə var? Toxumda var. Sabahın hadisələri icmal şəkildə bu gündə var. Ona görə etdiklərim var, hamısı toxumlardır əkirsən biraz mövzu belə belə biraz haşiyə çıxıram təzədən qaytara bilər. O hər gün edirsiz da, elə-belə baxmı toxumları əkirsiniz da, icmal yığırsınız. O ya qızıl gül olacaq, ya tıxan olacaq. Özünüz bilirsiniz nə əkirsiniz də indi. Mən nə deyim indi? Amma dükan axı tıxan əkib qızıl gül gözləyirsənsə, bu da belə bir şey deyil. Yəni bu da deyil. Fəlsəfədə budur icmal və təfsil. Yəni o olan icmalı şəkildə indi də var. İcimalı şəkildə indi də var. Gələcək hadisələr bu aləm üçün baş verməyib. Amma yuxarı aləmdə onsuz da var. Gələcəkdə olan hadisələr bu aləmdə hələ baş verməyib. Amma yuxarı aləmlərdə artıq var. Orda keçmiş, gələcək yoxdur can. Misallar verim, izah edim sizə. İnsan yuxuya gedir, misal aləmin görür, gəlir. Peyğəmbər məhraca getdi, zamanı açdı, gördü, gəldi. Müəyyən odçulara gördü. Və bir də sizə icmalla təfsir elə misal üçün ki, görürsünüz bəzi vaxtlar insanın qəlbinə bir fikir damır. Hə? Sonra belədi, bir sanki bir qığılcım kimi o fikir saçmağa başlayır. Mən ha, o ruhanlarda o fikir gələyimi otursun tez yazmağa. Həyf də xeyr tez bir də nə yazdı? Yaz, yaz, Yazsın görsən nə oldu? O məqalə oldu. O bir də nə fikr var ha. 2 saatdan sonra göz oldu bir də məqalə. Ya məsəl şair də gözün bir də qığılcım düşdü zehninə, şeir yazdı. Ya görəsən bir də 3 saat birdən haçsənən bir də nə situasiyadan bir də kino çəkdi. Ya bir kitab yazdı. Fikir verin, həmən damla, həmən qığılcım çevrildi oldu məqalə, çevrildi oldu kitab, çevrildi oldu şeir, çevrildi oldu kino. Həmin kino, məqalə, kitab, şeir təfsili formasıdır. Həmin o kitabın, o şeirin, o kinounun, o məqalənin icmalı forması sizin zehinində nədir? Xırda var, damla. Birinci ürəyə damır, sonra qığılcım saçır, sən başda dinləmə. Başdan yazma. Yəni ona görə aləmdə baş verənlər indi onun damlaları var. Onun qığılcımları var. Ruh o qığılcımdan gedir, onları görür. O damladan gedir, onu görür. Adi yərsən onda hər şey olacaqsa bizim də ixtiyarımız getdi ki. Olacaqdı, ona olanları yaşayacaqdı, qutardı getdi, hə? Yox, elə deyil. Baxın, iki nəfər baxırsan bu lanın ikisinə. Yandışına desən, bu özüm ölüm, bunlar bir aydan sonra qırıxacaq. Olara baxırsan ikisinin hərəkətinə. Desəm bunlar 1 ayı uzağı dalaşacaqlar. Doğrudan bir-birəcə dalaşırlar. Bu axı hardan bildi onu? O onun qığılcımını görmüşdü. Baxdı gördü ki, bu onu bəyənmir. O bunu bəyənmir. O buna söz açır. Bu ona söz açır. O onun işinə bir dənə <laughs> nəsə bir söz deyir. Bu onun işinə bir dənə söz deyir. O ondan şikayət edir, bu ondan şikayət edir. Bunlar nədir? Bunlar icmaldır. Bular qılcımdır. Bular damladır. Sən bunu görürsən, nəticə alırsan, 1 aydan sonra bular qırışacaq. Doğrudan da 1 ay keçir dolqruşum. Təfsili baş verdi. Amma icmalı nə vaxt var idi? 1 ay bundan öncə. Ruh belədir. Bax bular misallardı ya, mən məcburam belə misallardı. Ruhumuz belədir. Zamanı aşır, gedir, görür, gəlir. Sən ailərsən deyirsən ki, hadisə olandan sonra, deyilsən, "A, mən buları görmüşdüm ki. A, mən buları eşitmişdim ki. Bu hadisə mənə tanışdır." Bu necə baş verdi? Ruh qabaqlayır, zamanın fövqündədir, məkanın fövqündədir. Aydındır? Sizin ruhunuz deyib, bizim ruhumuzdur bu. Zamanın fövqündə, məkanın fövqündə. Bu bədəni ona tapşırıblar, ruha. Ruh gəlib idişib qalıb bunda. Bu ruh ki qeyri-məhdud zamanı, məkanı aşıb belə bir varlıq həbs eləmişib bədən altı qəfəsdə onu. Qoymuruq çıxsın sağa, sola. Hayır. Çox ayıb. Ona görə ruhu məhdud eləməyin bu bədənlə. Hətta sərdə var, nə maraqlı. İnanın Allah'a. Bindi şəhədis çox xoşma gəlib həyatına biri də budur deyirəm üstə də deyir, ananə sallallah təcstim və azima və valima. Hədissi deyirəm sətərçəməsin. Azima məqsəd, böyük məqsəd, himmət. O məzə adamların həyatı baxırsan həyfin gəlir ona. Xırda məsələlər üçün qurulubdu. Öz həyatını yeyib içim yatım qutardı getdi. O adamda var böyük hədəfi var. Cəmiyyəti hidayət et etmək istəyir. İnsanın bəşəriyyət ideaytinə məsdir. İstiyi ilə bir iz qoysun keçsin. Böyük qimmət. Hədisə bax. Deyil, böyük məqsəd la təçdəmiu əzima və valima. Bütün gününü valimədə ömrün keçirən, yeməydə, içməydə, hə? Böyük məqsədlərə gələ bilməyəcək. Zikr fikri budur. Onun boynuna bir dənə qonaqlıq qoyur. Bunun boynuna bir dənə qonaqlıq qoyur. Ah, 1-ci günümüz həll oldu, şükür olsun Allah. Bir qələbə beş, 5-5.50 eləməli. 5-ci gün falan kəs çağırdı bunu. Şükür Allah'a 5. Biz yiyib -bi içmək üçün yaranmamışıq, qurban olumsan. Əhələ salama qurban olum. Nə qəşəng deyib, "La tətəşdəmi u azīmə və vəlimə. Bütün günü vəlimədə ömrünü keçirirsən, yiyib içməyə də. Heç vaxt gəl məqsədə çatmayacaqsan." Bu qədər qudrətli ruhun elə kolun bağlamış qədər güclü bir ruhu. Əslində orucluğun fəlsəfəsi nədir? Baxın, buradan orucluqdan bir kəlmə demim. Orucluğun fəlsəfəsi nədir? Orucluğun fəlsəfəsi bu bədənin istəklərini azad etməkdir. Ruhu bədənə hakim kəsməkdir. Orucun fəlsəfəsi budur. Orucun fəlsəfəsi budur ki, insan ta zikr fikri bütün günü yemək, yatmaqdır. Bundan alsın, bunu alsın insandan. İnsan yat va salırsa ruhu umarısan. Bundan kiçik yemək, üçü, içmək üçün yaramamısan. Bu nə deməkdir? Orucduqda. Gün ortanı acığını iftarda çıxır. Gün ortasında yemək axşam yerdə o qədə yeyir ki, sөdür oruç tutdum. Allah qəbul edəsən belə şəriə baxma orucdur. Ya otur be bəzi adamların bir dənə bax orucduqda ərzağa xərclədiyi pulunu. Adı günlərdə çox xərcləyir. Bəzi marketlərə görə Ramazanda ərzağı doldururlar, bilə çoxalacaqlar axı. Ah, orucluğun fəlsəfəsi bu bədənin hakimiyyətinin azalmasıdır, istəklərin azalmasıdır, ruhun bədən üzərində hakim kəsilməsidir. Bu gün də bir daha yer dəyişməyib də indi günortanı yeməli idi, saxlayıb onu. Axşam günortanı deyil, axşamı da yeyir, acığa biraz da yeyir artıq. Yox, bu deyil. Onu bu gün danə hədis deyim sizə. Əciu akbadekum a'ru atsadakum la'alla qulubakum tarallah. Biraz hədis böyük əvvəldə olmalıdır bu hədisin. Deyir ki, ac saxlayın özünüzü, susuz saxlayın özünüzü. Hətta biraz zinətlərinizi də azaldın. Həzətə Yahya peyğəmbər də də uşaq vaxtında uşağın sözü. Hələ uşaq idi Həzətə Yahya. Dostlar, uşaqlar çağırdıla gəl oynayaq. Nə cavab verdi bilirsiz? Dedi vallah ma lillabi xoliqna. İnnamə xoliqna li, li, li citti li əmrin azim. Uşaqlar bula oynamğa çağırır, peşman elə də onu yay peyğəmbər. O da uşaq idi. Ya. Dedi and olsun Allah'a biz oynamaq üçün yaranmamışıq. Biz Allah yaradıb böyük bir missiyamız var. Hələ bu uşaqdımı deyir. Hələ belə adam peyğəmbər seçilər də axırdan. Deməli heç oynamaq olmaz oynamaq da lazımdı, onun bir az indi nəsa bir əyləncə də, halala əyləncə o da olmalıdı. Amma da ömür oynamaqdan ibarət deyil ki. Axşama qədər şeşqoşa, beşqoşa. Cavanlıqda bir xeyir vermə qocallığı də belə keçir. Xüsusən də Əzrayla kanaldan gəlib baxır bunu deyə bu keçici bir iki günə, bu gözlə gün ağla da uşaq bu nə işdə məşğulsa. Mən demirəm hansı oyun halaldan, hansı oyun haramdır. O söhbətə nəmirəm. Mənim mövzumu deyil. Mən istirəm deyim, həyatımız oynamaqdan ibarət olmasın. Halaldır oyun, nədirsə, Allah nə icazə verəmsə müəyyən qədər. Mal lid li'ab xuliqna. Biz oynamaq üçün yaranmamışıq. Bunu bilsin insan. Mənim ruhum var, həqiqətim var. Bunu da tapşırıblar ona 70 illik. Bu oyun çıxardır kişi bütün istəklərini ettirir ona. Ağcız qalıb. Sonra də deyir ki, mən ağza ilə bu hər şey elədim. Nə azadsan, bütün bədən azadlığı və ölümünnü alıbsan. Nə azadsan? Hansı azadlıq? Azad deyirsən, məhrumsan. Qoymur həqiqi istəklərinə gəlçitsənsə. Salıb səni qəfəsə. <laughs> Budal, addı olub azad. Bugünkü çıxışımın xülasəsi. İnşallah gələən söhbətlərimizdə davam eləyəcəm ee, ki, bu ruhun istəkləri nədir? Nəyinə meyl edir bu? Allah bu ruha nələr verir? Bax bular da maraqlı mövzulardır. Bax bu ruhdan Allahın istəyi gözlənd içindədir. Bu həqiqətən. Ki inşallah gələən söhbətlərimizdə. Allahumma inna nesəluke və nə üçün? İsmi Kəl Əzizül Əzəm hələ cəlalə kəram. Allah sənə and verirəm izzətüvə, cəlalovu, kəramüvə, rəhmətuvə, mərhəmətuvə, məhəbbətuvə. Bu əllər ki sən öndərgahı və qaldırmışıq, ilk əvvəl duamız budur. İmam Zaman əleyhissalamımızın zuhurunu təcil elə. Allahım bağışlanmış bizi bu dünyadan aparma. İlahi və Rəbb üz yolunda bizi sabit qədəmlərdən qərar ver. Allahum dinə və xidmətən əməyi ömrümüzün son anlarına qədər bizlərə nəsib elə. İlahi izzətlə yaşayıb izzətlə ölməyi bizlərə nəsib elə. İlahi bizi dinə və xadim olanlardan qərar ver. Allahım bizi biri digərimizi sevənlərdən qərar ver. İlah və Rabb bizi biri digərimizin qadrin bilənlərdən qərar ver.